Çox maraqlı sual verdiniz. Ancaq bunu cavablandırmalıyam. Burada bir sual isə əsas cavab verəcəm belə. Müharibədən qabaq İlham Əliyev dəfələrlə mənə xəbərdarlıq eləmişdi ki, Paşinyan, gəl razılaş, yoxsa nəticələr ağır olacaq. Mən də attım hamısını, bizdə kantovka deyirlər belə ona. Makrona arxain oldum, Putin arxain oldum. Ondan sonra Amerikadan məsələn sizə deyim ki, Amerikan prezidenti Trump dedi ki, dalında durmuşuq, sənin dalında durmayan ay Paşik. Valla bunlandır, bax belə göstərdi ki, bunlandır, bax belə, bu fason göstərdi. Heç nədən qorxub eləmə, yəni sənin dalında durmasaq, nə deyirsən, denə. Mən də heç ara getməsəm, bu Türkiyə çox gedirəm axı. Mən də başladım, turlandım, düşdüm orada burada. Elə onda gördüm ki, belə mədəni surətdə qoyan qoyandı. Ondan da kümam dağıldı, bax belə.